Aparıcı Lalə Azərtaş Xan kəndinə yollanıb. Bununla bağlı televiziya ulduzu sosial şəbəkə hesabında məlumat yayıb. Lalə Azərtaş orada Ala Gözlüm adlı bəstəni piyanoda ifa edib. Həmin anları izləyiciləri ilə bölüşən Lalə bu sözləri yazıb. Salam Xan kəndi. Ürək qürurlu, boğaz qəhərdən düyünlü tarix göz önündən keçir. Şəhidlərə sevgi və sonsuz minnət borcu, orduya sağlıq duası və Ali Baş Komandana ali heyranlıq duyğusu. Əllər göydə, ayaqlar da yerdən kəsilib, duyğular qarışıq və anidən uşaqların və notların səsi. Dərhal ağ-qara dillərə baxıram. Hər kəsdən qeyri-professionallıq üçün üzr istəyirəm və ala gözlüm səslənir. Ətrafımdakı bütün ala gözlərdə eynən mən yaşadığım duyğuları görürəm. Möhtəşəm, şükür sənə ilahi. Qeyd edək ki, Lalə Azərtaş ötən televiziya mövsümündə Xəzər TV-də təsir dairəsi verilişini aparıb.